Naxçıvan şəhərində yerləşən Gənclik Mərkəzində keçirilən açılış mərasimində Azərbaycan Şahmat Federasiyasının vitse-prezidenti, Naxçıvan Muxtar Respublikası Şahmat Federasiyasının sədri Seymur Talıbov çıxış edərək şahmatçıları salamlayıb. Vurğulayıb ki, pandemiya ilə əlaqədar olaraq şahmat yarışlarının tamaşasız keçirilməsinə baxmayaraq, onlayn qaydada şahmat həvəskarlarının yarışları izləməsinə imkan yaradılıb. Şahmat üzrə Azərbaycan çempionatının Naxçıvanda keçirilməsinin əlamətdar hadisə olduğunu qeyd edən federasiya sədri, kişi şahmatçıların yarışının uğurla başa çatmasını diqqətə çatdırıb. Qadınların yarışında da iştirakçılara uğurlar arzulayıb. Naxçıvan Muxtar Respublikası Şahmat Federasiyasının təşəbbüsü ilə ilk dəfə Bakıdan kənarda keçirilən Azərbaycan çempionatının daha maraqlı və yüksək səviyyədə olduğunu ifadə edən Azərbaycan Şahmat Federasiyasının vitse-prezidenti Faiq Həsənov qonaqpərvərliyə və yaradılan şəraitə görə minnətdarlığını bildirib. Azərbaycanda qadın şahmatçıların nəticələrinin həm komanda, həm də şəxsi yarışlarda yüksək səviyyədə olduğunu vurğulayan Faiq Həsənov bildirib ki, kişi şahmatçıların yarışında olduğu kimi qadınların yarışı üçün də Naxçıvan Şahmat Federasiyası tərəfindən yüksək şərait yaradılıb. Yarışın baş hakimi Emin Hacıyev çıxış edərək iştirakçıları çempionatın reqlamenti ilə tanış edib. Sonra şahmat çempionatının püşkü atılıb. Rəmzi Tahirli, Samir Mehdiyev, Rəşad Əkbərov, xəbərlər.